bir müddət əvvəl polislər, nəzarət edici qurumların nümayəndələri hətta dayanacaqlarda belə qəfildən avtobusun içinə daxil olurdular və nəzarət edirdilər. Kimin ki maskası normal şəkildə taxılmamışdı və ya maskası yox idi, həmin adamlar cərimə edilirdi. Son günlər bunun nisbətən zəiflədiyinin şahidi olmursunuz ki? Bilirsiniz, həmin qurumlar da qınamalı deyil, çünki əhalinin müəyyən onsuz da psixoloji gərginlik yaşadığı bir dövrdür. Pandemiya hamının həyatında bu və ya digər tərəfdən mənfi bir çalarlar buraxıb gedib, kiminsə qohumu xəstədir, yaxını xəstədir, kiminsə özünün əvvəlki gəlir səviyyəsi aşağı düşüb. Ona görə də bir əsəb, gərginlik mühiti var. Hüquq mühafizə orqanları da, müvafiq qurumlar da həddən artıq əhalinin biraz təmaslarla daha da gərginlik yaşamasını istəmirlər. Amma biz istəmiriksə ki, vətəndaş bunu anlamalıdır ki, sərt karantin rejiminə gedək, qaydalar əməl etməlisən. Yəni, sən kiminsə, deyək ki, sənin cərmələnməsi üçün, yaxud da kiminsə sənin müşahidə etməsi üçün bu addımı atmırsan ki, sən bir vətəndaş kimi tələb olunan qaydalara əməl eləyirsən ki, başqasına zərər vurmayasan və ümumi şəkildə də həddən artıq sərt karantin rejimdə olmasın. Amma buna baxmayaraq, qarşıdan Ramazan ayı gəlir, onda da müəyyən onsuz da məhdudiyyətlər var insanların müəyyən bu Ramazan ayına bağlı ibadətlərin yerinə yetirməsi prosesi var. Amma çox sayda insanlar, ailələr tutaq ki, bu toy məsələsində böyük bir sosial gərginlik yaşayırlar. Yəni, buna heç olmasa 50 nəfər də olsa, öz bağ evində, həyətində, restoranda qaydalara əməl etməklə, müvafiq qurumlara xəbər verməklə o toyların keçirməsinin icazə vermək lazım. Bu ciddi demografik sonra problemə çevrilə bilər. Ona görə də mən məhdudlaşmanın müəyyən dərəcədə olmasını mümkün sayıram, amma sərt karantin rejiminə keçməsini hesab edirəm ki, biraz da vətəndaşların durumunu ağırlaşdıra bilər.